Martın 19-da Bakıda Novruz bayramı münasibəti ilə ümumxalq şənliyi təşkil olunub. Azərbaycan prezidenti İlham Əliyev və birinci xanım Mehrəbən Əliyeva xalqla birlikdə Novruz şənliklərində iştirak ediblər. Xalqımız özünün milli və tarixi ənənəsinə çevrilən Novruzu həmişə olduğu kimi bu il də böyük sevinclə qarşılayır. Yazın gəlişi, təbiətin bütün canlılarının oyanışı, gecə ilə gündüzün bərabərləşdiyi bir günlə bağlı olan bu bayram Azərbaycan xalqının milli düşüncəsi və milli ruhunu özündə əks etdirir. Novruz xalqın milli təfəkkür tərzi, onun həyat və məişəti, adət-ənənələri ünü özündə yaşadan əsl el mərasimidir. Odur ki, xalqımız durduqca Novruz adətənənləri, onun yaratdığı maddi sərvətlər də bizim olacaq. Çünki Novruz bayramı dərin milli köklərə, zəngin adətənənlərə malik olmaqla xalqımızın ictimai və mənəvi həyatında əhəmiyyətli hadisədir. Novruz həm də xalqımızın milli həmrəyliyinin rəmzidir. Ona görə də Novruzun timsalında ölkəmizdə malik olduğumuz milli mədəniyyət nümunələrinin qorunub saxlanmasının özü belə bir mədəniyyət və bəşər əhəmiyyətli hadisədir. Dünyanın yaranışı tarixın ilk yaz günü ilə bağlayan xalqımız əsrlər boyu Novruz bayramını əziz tutub. Azərbaycan da hər il mart ayında qeyd edilən Novruz baharın gəlişi, təbiətin canlanması, torpağın oyanması ilə bağlıdır. Bu bayram insanlar arasında birlik və mərhəbənliyin möhkəmləndirilməsi, onların bir-birinə mərhəmmət və diqqət göstərməsi kimi sağlam təməllər üzərində qurulub. <Sessizlik>